sanatçılar. Su! Sizi Azərbaycan Ermənistan sərhədinin Laçın buraxılış məntəqəsində barağın dağıdılması münasibətilə təbrik edirəm. Su! Polkovnik Alşan bayrağını qaldırır. Oldu. Möhtərəm prezident, cənab Müzəffər Ali Başkomanda, məruzə edirəm ki, tapşırığınıza uyğun olaraq Azərbaycan-Ermənistan dövlət sərhədində Həkəri çayının üzərindəki körpünün üstündə fəxarət rəmzimiz olan üstrəngli dövlət bayrağımız dalğalanmaqdadır. Bununla da vətən sərhədlərinin bütövlüyü təmin olunmuşdur. Yaşasın Azərbaycan, yaşasın Ali Başkomandan, Qarabağ, Azərbaycan!